Dövlət İmtihan Mərkəzi sabah və iyunun 5-də 1-ci ixtisas qrupu həmçinin həmin gün 4-cü ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtihanı keçirəcək. İyunun 4-də təşkil olunacaq imtihanda 21753, iyunun 5-də keçiriləcək imtihanlarda isə 16786 nəfər olmaqla ümumilikdə 38539 abituriyentin iştirakı nəzərdə tutulur. İmtihanlar saat 11-də başlayacaq, saat 10:45-də buraxılış rejimi başa çatır və bunun Bundan sonra gələn iştirakçılar imtihan binasına buraxılmırlar. İmtihanlarda 24 nəfər fiziki məhdudiyyətli abituriyentə iştirak edəcək. Onların rahat şəkildə imtihan verməsi üçün xüsusi şərait yaradılıb.